Rusiya Xarici İşlər Naziri Sergey Lavrov son günlər siyasi səhnədən yoxa çıxıb. Onun vacib görüşlərdə iştirak etməməsi xüsusilə diqqət çəkir. Belə ki, Lavrov noyabrın 5-də keçirilən Rusiyanın Təhlükəsizlik Şurasının iclasında iştirak etməyən yeganə üzv olub. Lakin Kremldən verilən məlumata görə nazirin sözügedən iclasa qatılmaması əvvəlcədən razılaşdırılıb. Xarici İşlər Naziri sonuncu dəfə Kremldə oktyabrın 27-sində Putinlə Şimali Koreyadan olan həmkarının görüşündə iştirak edib. Digər tərəfdən Rus və xarici mətbuatlar bununla bağlı silsilə iddialar yayımlamaqdadır. San qəzeti Lavrovu Doktor Xeyr adlandıraraq Trumpla danışıqları pozduğu üçün Putin tərəfindən cəzalandırıldığına diqqət çəkib. Hill nəşri Sergey Lavrovun Trump komandası ilə danışıqlarda maksimalist yanaşmasının uğursuzluğundan sonra səssiz bir şəkildə küncə çəkildiyini çatdırıb. Almaniyanın Deutsche Welle nəşri Moskov Times-a istinad edərək Lavrovla Putin arasında münasibətlərin kəskin pisləşdiyini vurğulayıb. Rusiyalı ekspertlərin fikrincə təcrübəli diplomatın arxa plana çəkilməsində bəzi səbəblər var. Yadınızdadırsa, 2022-ci ildə Putin məlum səbəblərdən G20 sammitinə qatılmadı. Onun əvəzinə Lavrov getdi. İndi isə tədbirə Areşkin gedəcək. O, iqtisadçıdır. İqtisadi tərəfdaşlıq üzrə təcrübəli mütəxəssisdir. İndi bizə vacib olan 20-liyin ölkələri ilə iqtisadi tərəfdaşlıq məsələlərini müzakirə etməkdir. Çünki bu görüşdə iqtisadi məsələlərdə hər hansı bir konsensusa gəlmək olar. Lavrov məsələsinə gəlincə, son vaxtlar o xüsusilə Qərb ölkələri ilə danışıqlarda iştirak etmir. Məsələn, Birləşmiş Ştatlarla danışıqlarda əsas fiqur Kiril Dimitriyevdir. Bununla birlikdə Rus mətbuatı da Lavrovun yoxluğuna münasibətdə səssiz qalmayıb. Kommersant nəşrinin yazdığına görə Lavrovun Təhlükəsizlik Şurasının iclasına qatılmaması Kremllə razılaşdırılıb. Çarqrad İnformasiya Agentliyi isə məsələni müxalif xəbər saytları ilə əlaqələndirib. Bu cür yalan xəbərləri Putin hakimiyyətinə müxalif qaçaq oliqarx Mikhail Xodorkovskinin himayəsi altındakı media orqanlarının yaymasına xüsusi diqqət çəkilib. Qərbli analitiklərin fikrincə Lavrovun oyundan kənar vəziyyətə salınması Kremlin daxilində baş verən mübarizələrlə əlaqəlidir. İddiaya görə Xarici İşlər Nazirliyi rəhbəri Putin və Trump arasında Budapeştdə gözlənilən görüşün ləğv edilməsində əsas səbəbkarlardan biridir. Belə ki, Birləşmiş Ştatların dövlət katibi Marco Rubio ilə sonuncu telefon danışığı Rusiyalı nazirin sərt ritorikası nəticəsində liderlərin görüşünün ləğv olunması ilə nəticələnib. Bundan qısa müddət sonra Rusiya Vladimir Putini danışıqlar masasına oturtmaq və Moskvanın Ukraynaya qarşı apardığı müharibəyə son qoymaq üçün Birləşmiş Ştatların ciddi sanksiyaları ilə üz-üzə qalıb. Məhz buna görə də 21 il Xarici İşlər Naziri vəzifəsini icra edən Lavrovun Putinin qara siyasına düşdüyünə dair xəbərlər yayılıb. Yeri gəlmişkən Vladimir Putin Sergey Lavrovun Rusiya prezidenti yanında Məşvərət Şurasının daimi üzvlüyündən azad edilməsi haqqında da sərəncam imzalayıb. Bundan başqa Xarici İşlər Naziri Cənubi Afrikada keçiriləcək G20 sammitində Rusiya nümayəndə heyətinə rəhbərlik etməyəcək. Ekspertlərin fikrincə baş verənlər Kreml daxilində qüvvələrin mübarizəsinin sərtləşməsindən xəbər verir. Bu o deməkdir ki, Kreml daxilində münaqişə davam edir. Çünki uzun müddətdir səssiz davam edən daxili münaqişə sanki son illər daha da önə çıxıb. Son 2 ildə müəyyən dəyişikliklər də bunu gözlər önünə sərir. Ancaq Sergey Lavrov illərdə Kremldədir və çox təcrübəli diplomatdır. Bəlkə nüfuz dairəsi əvvəlkinə nisbətən zəifləyə bilər, lakin onun gücünü itirmədiyini düşünürəm. Bütün bu iddialara Kremldən cavab gecikməyib. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov Vladimir Putinin Xarici İşlər Naziri Sergey Lavrova qarşı münasibətinin dəyişdiyi barədə məlumatları həqiqətə uyğun adlandırmayıb. Xatırladaq ki, bu ilin aprelində Amerika Birləşmiş Ştatları ilə danışıqlar üçün əvvəlcə Səudiyyə Ərəbistanına yalnız Xarici İşlər Naziri Sergey Lavrov və prezidentin köməkçisi Yuri Uşakovun getməsi planlaşdırılsa da, sonradan bu siyahıya Rusiya liderinin xüsusi nümayəndəsi Kiril Dimitriyev də daxil olub. Bu məsələdən xəbərsiz olan Lavrov bu addımdan ciddi narahat olub. Bir çoxlarının fikrincə bu, Rusiya prezidentinin ölkənin xarici siyasətini Kiril Dimitriyevə həvalə etməsinin ilk addımı sayılıb.